Yadınızda saxlayın. Allah bir çətinlik verəcək. Mübarizə aparacaqsan, aparacaqsan, asanlaşacaq. Elə bildin qurtardı, yox. Ondan artıq çətinlik verəcək. Mübarizə aparacaqsan, görəcək yox, əş, asandır. Bilirək Allahı ki, Allahdan böyük. Sən nə qədər çətin də göstərsin, yox. Mübarizə apardın, asanlaşdı. Növbəti çətinlik ondan da ağır. Növbəti çətinlik ondan da ağır. İdmanla məşğul olanlar yəqin ki, mənim başım çıxmır, amma təxminən təsəvvürüm var, təsdiq eləyərlər ki, əvvəl az çəkini qaldırırlar. O çəki asanlaşır, sonra çəkini yəqin qaldırırlar, sonra biraz qaldırırlar. Həyat belə bir şeydir ki, yükünü artıra artıra gedir Allah. O gün ki bu imtahan sənə asanlaşdı, gözlə təzəsi gələcək. Sən asanda qalmayacaqsan. Təzəsi gələcək ondan çətin. Onunla mübarizə aparacaqsan, asanlaşır. Heç vaxt demə, day nə oldu, bəs haçan qurtaracaq bu? Belə söz demə. Axıra qədər belədir, son nəfəsə qədər.